Prezident İlham Əliyev Amerika Birleşmiş Ştatlarının prezidenti Joseph Biden'i ölkənin milli bayramı Müstəqillik günü münasibəti ilə təbrik edib. Təbrik məktubunda bildirilib ki, Azərbaycanla Birleşmiş Ştatlar arasında əlaqələr dostluq və əməkdaşlıq zəminində dinamik inkişaf edərək bir sıra sahələrdə strateji tərəfdaşlıq səviyyəsinə yüksəlib. Qlobal çağırışlara, beynəlxalq terrorizmə qarşı mübarizə, təhlükəsizlik məsələlərində fəal və səmərəli birgə iş, iqtisadi sahədə geniş spektrda qarşılıqlı fəaliyyət iki tərəfli münasibətləri səciyyələndirən başlıca amillərdəndir. Dövlət başçısı bildirib ki, ölkələrimiz arasında enerji sahəsindəki əhəmiyyətli əməkdaşlıq məmnunluq doğurur. Birleşmiş Ştatlar Azərbaycanın enerji strategiyasını bütün mərhələlərdə qətiyyətlə və davamlı şəkildə dəstəkləyib. Hazırda Cənubi Qafqazda davamlı sülhün bərqərar olması üçün əlverişli şərait formalaşıb. Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılmasında, beynəlxalq hüququn norma və prinsipləri əsasında sülh müqaviləsinin hazırlanması prosesində Amerika Birləşmiş Ştatlarının səylərini yüksək qiymətləndiririk. Bugün biz bir sıra sahələrdə qarşılıqlı fəaliyyətimizin böyük potensialından yararlanaraq Birləşmiş Ştatlarla əlaqələrimizi daha da genişləndirmək əzmindəyik. Əminəm ki, qarşılıqlı etimad və dəstəyə əsaslanan Azərbaycan-Amerika Birləşmiş Ştatları tərəfdaşlığının inkişafı və möhkəmləndirilməsi yolunda birgə səylərimizi, dövlətlərimizin maraqları və xalqlarımızın mənafeyi naminə bundan sonra da ardıcıl şəkildə davam etdirəcəyik, deyə təbrik məktubunda qeyd olunub.